Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günlərim sizləri Bərdə rayonunun Güloğlar kəndindən salamlayırıq. Bu cür 43 sotun içərisində olan həyət, ev satılır. Qardaşımız da buradadır. İndi özü sizlər üçün məlumat verəcək, biz də bir-bir göstərək sizlər üçün. Şəhərdən bura 8 dəqiqəlik yoldur, elə mi qadır? 8 dəqiqə, 10 dəqiqə. 8-10 dəqiqəyə maşınla. 3 nömrəli maşrut. Maşrut da yaxınlığına qədər gəlir. Nə qədər məsafədə gəlir? Yaxındır mı? Bura. Burdan maşrutdan evə. Bəli, bəli. Hardasa 300 metr, 400 metr belə. Çox yaxındır. Aha. Maşrutdan da yəni gəlir. Bə, təzə məktəbin yanında axıncı stansiyada dayanır. Oradan da bura 300 metrəli yoldur. Bax bu gördüyünüz zaborun içərisidir. Məhəlləmiz bax bu zaborun içərisidir. Burdan bir dənə darvazası var. Həyətə girmək üçün, yəni məhəlləyə. Digər darvazada bax, əmimizin çıxdığı hissədən də evin girişi nədir? Cücə sexinin yanındadır. Qiymətindəki, yəni, öyrənmək istəyən əlaqə saxlasın. Əlaqə saxlayar inşallah, alan adam olsa, xoşuna gələn adam olsa, danışarıq, düzələşərik. Gəlib baxar, bəli, bəli, gəlib baxar. Öz evlərdə çoxdan yaşayırlar. İnterneti, suyu, işığı, qazı, bu dəqiqə əsas internetdir, o da ki, varıdır. Bəli, var. Əsas Wi-Fi-dir. Yəni, hər bir şey, tam yəni, al, gir içində yaşa. Məsəl üçün, təsərrüfat adamı üçün, təsərrüfatla məşğul olanlar üçün daha əlverişlidir. Hər bir şəraiti var. Satma səbəbləri də ki, özlərinin hazırda imkanları yoxdur, nəsə el qurmağa. Sahə torpağımız yoxdur. Yəni, təsərrüfat elədik, özümüzü saxlamışıq, bu sonuncu illərdə satdıq. Yəni, sahə olmayandan sonra, torpaq da olmayandan sonra biraz çətin olur. Özün dəskəriyə gedirsən deyə? Özüm dəskəriyə gedirəm. Valideynlər tək qalır? Bəli, valideynlər də hamısı işdə, gücdə, məhlə də boşu-boşuna qalır. Bölüb qısa-qısa özümüzü satmaq istəyəmirik. Bütöv satılır? Bütöv satılır. Gözəl. Yəni, bu dəqiqə bütöv məhlə də biraz çətində tapılmaya. Allah fikrinizdən xeyir versin. 43 sotdur, 27 sot tam sənətdir, 17 sot sənətsizdir. Hər bir şəraiti var. Pəyəsi, əldamı, iki dənə giriş darvazası var. Evimizin giriş qapısı da bu hissədəndir. Darvazanın biri budur. Yəni, əsas evə, ev üçün gəlmək istəyən buradan gəlir. Amma məhlə üçün arxadan... Təsarifət üçün əlavə darvaza darvazası var, onu da göstərəcək. İndi yavaş-yavaş hələk göstəririk. Bax, bu da evimizdir. Evin... Ev 3 otaqdır. 3 otaq. Hamam qoxunu içində əlavə. 2 otaq bir növrəsi var, tikilməyib. Oradan qafı çıxışları var. Evin içində hər bir şərait var. Kombi sisteminə kimi, istilik sisteminə kimi. Aha, bu evin arxa tərəfinə də baxaq. Bu da evimizin arxa hissəsi. Bu da həyətimiz. Elə mi? Bəli. Hər tərəfi zabordur da. Bəli, divardan hasarlanıbdır. 11-12 daş zabordur, kuruq. İçərisində də meyvə ağaçları. İçərisində 80-ə yaxın ağaç var. Cürbəcür meyvələr. 2 dənə 50-lik yeri var suvarmaq üçün. Bir dənə 25-lik var əlavə. Belə tam hər bir şey var. Yəni tam su ümumi gəlir də kəndə gələn su ilə suluyursunuz. Şəxsidir. Şəxsi özünüzün ki. Yerdən vurulmadı. Artizan vurdurmusunuz özünüz, min artizan. Kaçarka deyirik də eləmi ona? Bəli, 50-lik. Onları da göstərərik elə gedəndə. Liniya var idi. Əvvəl içməli su gəlirdi qapıya qədər, indi? İndi liniyada nəsə problem var deyə gəlmir. Aha, bu 50-liklə, 25-liklə olan sudur. 50-linki oradadır, yeri var. Ya, yan bayandılar da eləmi? Hə, hə. Məsəl üçün, motor olsa oradan da qoyub suvarmaq olar. Biri buradadır. Aha, bu hissədədir də yəqin ki. Biri də ki, o başladı. İki dənə yeri də var. Onda da nasos yoxdur, eləmi? Yox, onda nasos var. Hə, onda var hazırda. Məsəl üçün, özümüzə lazım olanda çıxardıb gətirib taxırıq bura. Amma o vaxtdan qoymuşuq ora, orayla su vardı. Daha ağaçlar. Bunlar da ki, meyvə ağaçlarıdır. Cürbəcür meyvələr var, ərik, gilaslar.
Bu meyvə ağaçları. Məhlə qəşək geniş məhlədir. Bu bağ hissədən bu tərəfə də 3 hissəyə bölünübdə, heləm bura. 3 hissəyə özümüz setka çəkmişik, bəli. O bir hissədə nə eləyirdiniz? O bir hissədən əkim mi yoxsa? Yox, orada çardaq idi. Elə bir ki, pressad yığmaq üçün. Onu ləğv elədik. Qırağda da ki, malları bir dənə şifir atsan, məsəl üçün yayda mal. Yaylıq çardaq eləmir. Bəli. Əlverişlidir. Qışda mallar saxlamaq üçün yoxdur mu yer? Var, var. O da var. Pəyə var, bəli. 12 metrdir. İndi çəkərsiz görsəsiz. Hə, bura cücələr saxlamaq üçün yerdir. Bu qapı, açıq olan qapı. Çöldəki hamamdır, eləmi? Çöldəki, bəli. Aha, bu birləri nədir? Hamam, tuvalet. Bunlar da ki, yenə toyuq üçün. Balaca-balaca yerlərdir, eləmi? Bəli. Bu ortadakı biraz ona nisbətən böyüdür. 4 metrdir də bu, hə, 4 metr. Orada da betonlanmış yer var. Yəqin çardaq imişə, sökülüb, yoxsa? Bura əvvəl pəyə idi. Aha. Sağdan çəkildi. Bu hissədə də tikillər var. 12 metrlik pəyədir. 12-nin 4-də. Açıqda arası həm onların? Arada bir dənə elə bir ki, ara kəsmə var. Məsəl üçün, sağmal heyvan saxlayanda balasını ayırmaq üçün. Hə, heyvan üçün olan yerdir. Burada da yenə... Burada da ki, qoyun, toyuq, yenə də buzar. Fərqli bir kimlə istəsə saxlaya bilər. Pəyənin içərisidir. 9 başlıqdır. 9 baş malı. 9 baş mal bağlamaq bu. Bəli, bəli. İçi də tam betondur. Ara kəsmənin də ki, kim istəsə açada bilər və yaxud əlavə. Hə, ortadan bağlı. O bir tərəfdə mal üçün idi də, eləmi? Bəli, onu sonradan özümüz eləmişik. Elə ki, sağ mal inəyizad olanda, məsəl üçün, balasını rahat ayırmağa görə. Keçə öbür tərəfədən. Bu da pəyənin digər hissəsidir. Bu da məhliyə giriş digər darvazadır, təsərrüfat üçün olan. Bu hissəsində də istəsəniz, əkin əkə bilərsiniz, istəsəniz, böyük fermat əkə bilərsiniz. Bəli, bəli. Orada çıxışlar da var, mil üçün çıxışlar. Buranın hər il özümüz arpiya, yoncuya vururuz. Maşallah olsun, məhli çox genişdir. Ara kəsmələri özümüz hələ kəsmişik. Onu istəyən olsa, məsəl üçün, aça bilər aranı. Açsan, hə, daha da geniş görsən. Və tikirlərin arxa tərəfləri. Abəndən şunur gəlir. Bu da həyəti su varmaq üçün də 50-lik. Bəli, bəli. 50-lik çıxışı olan su nasosudur. Bəs eləyirmi yəni məhlənin su varmağı? Olmur. Bir günə su varmaq olur işləyəndə? Bir günəyə fasilə ilə sulamaq olar. Biz özümüz sulayanda axşam suluyurduq səhərə kimi. Ağaçları, yoncaqa dolub da qabaq. Əvvəllər hamısını bununla sulamışıq. Məhləmiz yəni bu formadadır, geniş məhlədir. Bax, bu yaşayış evimizin çöl görünüşüdür. Bu da nəsə əlavə əşyaları yığmaq üçün əldamı deyirik. Belə bir yerdir. Toku, qazı, əlavə qaz sistemi də var burada. Hətta mətbəx kimi də istifadə edən olunur. Yayda məsələn, çayın suyu rahat olsun deyə burada da istifadə olar. Cürxud mani bir yerdir. Evə qalxmadan çayını, suyunu burada istifadə edə bilərsən. Bu da evimizin, aha, açkını. Bu da evimizin girişi. Bu cür. Bu hissədə, deməli, sanitar qovuşaqdır, hamamdır.
hamam da genişdir. Tamam, bura giriş hissəsi, tavanı 20 metr axdı, kafellənib axıra qədər. Su qızdırıcısı var. Hətta bayaq dediniz 2 dənə su qızdırıcısı var. Çöldəki üçün ayrıdır, buradakı üçün ayrı. Çöldəki əlavədir, buradakı əlavədir. Həm naqruzka düşməsin deyə, həm də məsəl üçün rahat olsun deyə. Bu da mətbəx. Mətbəx də yenə altıda kafellənibdir, axıra qədər. Hər tərəfi kafellənibdir, maşallah olsun. Özümü sıfırdan, noldan yığdırmışam. Bu da kombidir, elə mi? Bəli, kombi sistemidir. Otaqların hamısı qızdırır. Buradan arxaya da bir dənə qapı var. Arxaya da əlavə buradan çıxış var. Buradan pəncərə. Evin arxasından. Burada da məsəl üçün şərait qırıb oturmaq olar yayda. Yaxud bir otaq tikə bilərsən burada. Əlavə də bəli, tikmək olar. Arxasından da yekəmək çaldaq. Bu da otaqlara giriş. Bu hissəsi yəqin ki, zal kimi nəzərdə tutulub. Kondisioner də var. Yəqin ki, müəyyən şeylər evdə qazsızdır. Kondisionerdir, kombidir. İndi o alan adama baxır da razılaşmaqla. Yəni, yəqin ki, çox şey qalacaq burada. Da digər yəni, kombi sistemidir zaten. Onlar onsuda sökülüb gediləsi bir şey deyil. Yəni, hamısı qalacaq içində. Evimizin remontu yoxdur da, deyək ki. Ev xudumani remontdur, belə deyək. Əlavə, iki otağın bir növrəsi olduğu üçün. Bu da digər bir otaq. Bəli. Əlavə də kimisə sualı olarsa, qiymətlə bağlı hər hansı bir marağı olarsa, zəng vura bilər. Bundan da çöl görünüşü. Bütün hamısı plastikdir mi, yoxsa ancaq bunlarda plastik? Yox, zalda bir də quxnada plastikdir. Plastik pəncərlərdir. Bəli. İki otaq taxtadır. Buradan da həyət görsənir. Həyətdə də yenə 2 dənə ağacımız var, qapının girişində. Tut ağacı deyilə meyvə verir. Bəli, bəli. Burası da məhləmizin görüntüsüdür qapıdan çıxanda. Əlavə də kimin nə sualı olsa, almaq istəyən olsa, xoşu gələn olsa, əlavə nömrəsini qoyarıq. Aşağıda görsənən nömrələr sizinkilərdir. Əgər nömrə oradadırsa, hələ də məhlə durur, satılmayıbdır. Əlaqə saxlaya bilərlər, maraqlana bilərlər. Qiyməti ilə də maraqlana bilərlər. Çünki qiyməti bugün deyə bilmirik. Ola bilsin ki, bir aydan sonra qiymət fərqli oldu. Uğurlar arz edirəm, qardaşım. Allah xeyir versin. Çox sağ olun. Həm alana, həm satana. Əziyyətinlə haval ilə gəldin, çəkdin. Siz də sağ olun. Evimizin burada da podvalı var. Əlavə geniş podvaldır. Sonradan bu qazılıb. Aşağı düşübdür. Yəni, bəli. İçəriyə su dolmur ki. Xeyr, xeyr. İçərisi qazılıb, içərisinə şebel verilib. Yəni, içində tam rahat, sərbəst dayanmaq olur. Ayaq üstə dayanmaq olur. Bəli, bəli. Bu iki dənə qıraqdakılardakı motordan gələn sudur. Ha, isti soyuq hazırda qoşulu deyildi. Yox, qoşuludur. Sadəcə krantını taxmaq lazımdır. Krant yoxdur da, hə, onu demək istəyirəm. Krant olsa işləyir. Əlavə yenə orada da isti soyuq var. Orada da qapının girişində də var, darvazan. Sular da ki, çəndən gəldi. Bir tonluqdur yəqin ki, çəndən. Bir tonluqdur. Bəs eləyir? Tonlu bəs eləyir. Bir daha Allah xeyrinizi versin, qardaşım. Çox sağ ol, qardaş. Allah köməkiniz olsun.